İndi isə əməkdaşımızın Moskvada keçirilən 10-cu beynəlxalq Quran yarışması ilə bağlı reportajına cəlb edirik diqqətinizi. Rusiya Müftülər Şurasının təşkilatçılığı ilə Moskvada 16-cı beynəlxalq Quran yarışması keçirilir. Quran yarışmasında dünyanın 44 ölkəsindən hafiz Quranlar iştirak edirlər. 16-cı Moskva Beynəlxalq Quran Yarışması Rusiya Xarici İşlər Nazirliyi və Rusiya Müftülər Şurasının sədri Şeyh Ravil Qaynuddinin rəhbərliyi ilə ölkənin ən böyük tədbir zallarından olan Krok City Hall salonunda keçirildi. İlk dəfə olaraq bu il 16-cı Moskva Beynəlxalq Quran Yarışmasında dünyanın 44 ölkəsindən gəlmiş Quran qariləri və hafizlər iştirak edirdi. Müqəddəs Quran-ı Kərimin mükəmməl və ecazkar səsini eşitdikdə insanı sözlə ifadə olunmayan hisslər bürüyür. Başa düşürsən ki, görən nələri əldən vermisən və Quranı oxumağa insanda şövq yaranır. Təşkilatçılar sağ olsun ki, hafizlər Quranı oxuduqca onun mənasını ekranlarda yazırdılar. Biz də ilahi kəlimələrin hikmətinə vara bilirdik. Появляется желание, стремление. Bu il Quran müsabiqəsinin iştirakçıları Quranın hifz bölümündə yarışdılar. Misir, Yəmən, Burneyn və digər müsəlman ölkələrindən gəlmiş tələbkar müsiflər heyəti gözəl səslə və mükəmməl təcvidlə Quranı əzbərdən bilənlərin ən yaxşısını seçdilər. Müsiflər heyətinin rəyi ilə 6 Quran hafizi final mərhələsini keçdilər. 16-cı Moskva Beynəlxalq Quran yarışmasında Rusiya Müftülər Şurasının sədri Şeyh Ravil Qaynuddin, digər ölkələrdən gəlmiş İslam ruhaniləri çıxış etdilər. Uzun çəkən müzakirə və məsləhətləşmədən sonra müsabiqənin müsiflər heyəti İran İslam Respublikasının nümayəndəsi Hafiz Musa Möhtəmidini 16-cı Moskva Beynəlxalq Quran yarışmasının qalibi elan etdi. Allaha şükür edirəm mənə bu müsabiqədə iştirak etməyi nəsib etdi. Burada 40-dan çox ölkənin Quran hafizləri var idi. Hamısı da bir-birindən hifzdə güclü olan rəqiblər idi. 6 finalçının 6-sı da demək olar ki, qüsursuz oxudu. Allahın lütfü mənə şamil oldu və mən birinci yeri qazandım. Müsiflər heyəti ədalətlə seçirdi və qərəzsiz idi. Təqribən tu finaləm həmə xub xundan. Təşkilatçılara dərin təşəkkürümü bildirirəm. Belə müqəddəs tədbirləri təşkil etməklə onlar bizə dinimizi daha yaxşı tanımaq üçün fürsət verirlər. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.